Hörmətli Ziyafət müəllim, hörmətli millət vəkili həmkarlarım, mən də həmkarlarımın təkliflərini dəstəkləyirəm. 32-1-ci maddənin layihədən çıxarılaraq səsə qoyulması daha yaxşı olar. Çünki bu əslində 10 minlərlə insanımızın həyatına təsir eləyəcək. Bəli, Musa müəllim çox haqlı şəkildə söylüyor. Bu rüsumlar o sahibkarların cibindən daha çox vətəndaşın cibindən çıxarılmağa başlanacaq və bu da insanlarımız arasında narazılıqları artıra bilər. Nə ehtiyac var? Cənab Prezident sosial sahədə nə qədər layihələr, nə qədər sosial islahatlar həyata keçirilir ki, insanlarımızın həyat şəraitinə müsbət təsir olsun. Amma mən kənd bölgələrini təmsil edən kənd rayonlarının biri bir millət vəkiliyəm. Məsələn, bağçalar çatışmır. Bağçaların vəziyyəti, dövlət bağçalarının vəziyyəti çoxu çətin vəziyyətdədir. Ondan bundan xahiş edirik ki, bu bağçaların şəraitinin biraz düzəlməsinə, bəlkə siz də bir xeyriyyəçi kimi dəstək olasınız, müəyyən dəstəklər olsun, dövlət hamısını çatdırıb, belə deyək, təmirləri də başa çatdıra bilmir, şərtlər çətindir. Heç bir bu rüsumlar olmadan biz özəl bağçaların bölgələrdə açılmasını görmürük, şərtlərin məqbullaşdırılmasını istəyirlər. İndi belə bir rüsumlarla kim gedib bölgələrdə, kənd rayon bölgələrində bu fəaliyyətlə məşğul olacaq və bunu rentabel olaraq görəcək. Amma cənab prezidentin siyasəti odur ki, məktəbə qədər təhsil müəssisələri, özəl müəssisələr bölgələrdə artsın, daha açılsın, artsın, dövlətin üzərindəki bu yükün bir hissəsi azalsın. Amma bu şərtlər bu vəziyyəti daha da çətinləşdirəcək və bundan sonra insanların gedib o bölgələrdə bu rüsumla belə bir fəaliyyətlə məşğul olacağını gəlin heç düşünməyək. Çünki indi bu şərtlərdə bu rüsum olmadan əgər bu belə deyək, fəaliyyətlər yoxdursa, demək olar ki, çox zəifdirsə, onda biz bunun gələcəyini heç düşünə bilmərik. Eyni mövzu da peşə təhsilindən bağlıdır. Bu rəqəmlər çox böyük rəqəmlərdir. Yəni, bu rəqəmləri nəzərə alanda Bakıdakı çox belə deyək, imkanlı insanların evlatlarının getdiyi bəzi özəl bağçalar, bu istiqamətdəki parametrləri əsas götürərək bu qərarları vermək olmaz. Bakıdakı bəzi bağçalar bütün respublika üzrə yanaşmalar deyil, o özəl bağçalar, onların gəlirləri və imkanlarının olması. Bu məsələyə respublika səviyyəsində, kənd rayonları səviyyəsində baxmaq lazımdır. Mən də düşünürəm ki, təhsillə bağlı bu məsələlərdə ehtiyatlı olmalıyıq. İndi hörmətli Ziyad müəllim bu təşəbbüsçü qurumla bu məsələni bir daha danışarsa, ikinci oxunuşa qədər çox yaxşı olar. Ziyafət müəllim, əgər icazə versəniz sizin icazənizlə, mən bir məsələni də, çünki ayın 31-nə qədər iclas olmayacaq, mən elə kəndlərdən gəlirəm. Elə bu məsələ ilə bağlı insanlarımızın qaldırdığı və bizdən millət vəkilləri olaraq xahiş etdiyi və bilirəm ki, kənd rayonlarını təmsil edən millət vəkillərimizin hamısından bu xahişlər olur. Bu məsələni qaldırıb qanunvericiliklə və müvafiq qurumlar qarşısında nə edə biləriksə, bu məsələni də baxmağımız lazımdır. Bugün kəndlərimizdə belə bir vəziyyət yaranıb. Cənab Prezident bütün qurumlar qarşısında məsələni qoyur. Azərqaz qarşısında da bir daha məsələ qaldırıldı ki, əhalimizin qazla təminatı məsələsi çox ciddi məsələdir. Bu istiqamətdə böyük işlər görülür və çalışmalıyıq ki, insanlarımızın əksəriyyətini yüksək səviyyədə təminatı yaxşılaşsın. Amma indi bir vəziyyət var. Sovet işğalında yaşadığımız illərdə, 80-ci illərdə kəndlərə qaz boruları çəkilirdi, vətəndaşların evinə qaz verilirdi və təmin olunurdu. İnsanlar da təbii ki, bu qaz boruları hazır idi. Qaz verilməyə başlanıldıqda insanlardan sadəcə qazın verilməsinə görə o vəsait tələb olunurdu ki, yandırdığınız qaza görə bu vəsait verilsin. Amma 80-ci illərdən sonra yeni evlər tikildi. Yeni mənzillər, yeni evlər tikildi kəndin içərisində. Yəni, kəndin bir tərəfində boru xətti var, o vətəndaşa qaz verilir. Kəndin bir hissəsi var, eyni kətti. Eyni insanlardır, çoxu bir ailənin evlatlarıdır, amma onlara o zaman onlar yeni evlər tikilib, mənzillər tikilib, boru çəkilməyib və bu insanlar indi qazla təmin oluna bilmirlər. Bunlara deyirlər ki, siz borunu özünüz çəkməlisiniz. Bu borunu çəkmək asan məsələ deyil və kəndlərdə yaranır problem. Kəndin 70%-ində qaz var, amma bu kəndə qaz gəlir. Amma 70% insan istifadə edir, 30% istifadə edə bilmir. 80% istifadə edir, 20% istifadə edə bilmir. Və bu narahatlıq kəndlərdə bu istiqamətdə
ciddidir və onlar xahiş edirlər ki, biz də yandırdığımız qazın pulunu verməyə hazırıq. Dövlətimiz kömək eləsin, bu boru xətləri çəkilsin bizə də. Biz evimizə, bizə qaz verilsin, biz də pulumuzu ödəməyə hazırıq. Amma bizim hər birimiz gedək o boru xəttini çəkək, necə çəkək, onun vəsaiti az vəsait deyil, o qurum, bu quruma müraciətlər və s. Və ya bunu kim təşkil eləməlidir ki, o küçədə, məsələn, o borunun çəkilməsində insanlar öz aralarında birinin imkanı var, birinin imkanı yoxdur. Ona görə mən çox xahiş edirəm, müvafiq qurumlara da buradan çağırış edirik ki, cənab prezidentin özəlliklə o son müşavirədə qazla bağlı vurğuladığı fikirlər vardı, Azərqaza tapşırıqlar vardı, əhalinin qazla təminatı ilə bağlı bu məsələyə bağlısın. Çünki insanlarımız inanır ki, bu məsələ cənab prezidentə çatarsa, cənab prezident bütün məsələlərdə olduğu kimi bu məsələnin həllində də vətəndaşlarımızın xeyrinə qərarların verilməsinə, tapşırıqların verilməsini həll edəcək və bu insanlarımızın da ki, əgər kəndlərimizə qaz verilirsə bu aran kəndlərində insanların hamısının ondan yararlanması çox önəmlidir. Ona görə bu məsələni burada qaldıraraq müvafiq qurumlardan da xahiş edirəm. Bilirəm ki, bu məsələdən kənarda qaldırdıq bu məsələni, amma bu insanlarımızın bu təklifini də burada səsləndirməni istəyirdilər. Ona görə inanıram ki, müvafiq qurumlar cənab prezidentin sosial sahədə yürütdüyü siyasətə dəstək olaraq kəndlərimizin əksəriyyətində olan bu problemin həlli istiqamətində də addımlar atacaqlar. Təşəkkür edirəm.